Rusiya İranla İsrail arasında baş verən gərginlikdən narahatdır və tərəfləri təmkinli olmağa çağırır. İTV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyinin İranın İsrail ərazisinə raket və dron hücumu ilə bağlı yaydığı bəyanatda bildirilib. Rusiya Xarici İşlər Nazirliyi bəyanatında heç bir tərəfi dəstəkləməyib və ya qınamayıb. Sadəcə narahatlığını bildirib və tərəfləri təmkinli olmağa çağırıb.